durduğumuz bu sahada Ramat Arpa Erbil sortudur. Demek bu sortun məhsuldarlığı demek Fransa ölkəsində, Fransa dövlətində həqiqətən də 70-75-80 sentner, hətta daha yüksək məhsul alma bilən fermerlər var. Biz bu üçün bunu demək Xaçmaz rayonunda yerləşən Kənd Sərfat Nazirliyi Aqrar İlmi İnnovasiya Mərkəzinin Azərbaycan-Türkiyə Tohumçuluq Ortaq Müəssisəsində əkməkdə məqsədimiz ondan ibarətdir ki, yerli mühitə bunun adaptasiyasını öyrənək, yerli sortlarla, məsələn, arpa sortunu bizim Qarabağ 22 sortu ilə və digər demək Renan və Barok sortlarını, yəni buğda sortlarını isə bizim Qobustan sortu ilə müqayisəsinin təhlilini aparaq. Respublikamıza 2 buğda, 1 arpa sortu introduksiya olunmuşdur. Və bu sortlar sahədə əkildikdən sonra bütün burada aparılan aqrotexniki tədbirlər Fransız mütəxəssislərinin tövsiyələrinə uyğun olaraq Fransız texnologiyası üzrə yerinə yetirilmişdir. Göründüyü kimi sahədən də məhsuldarlıq çox yüksəkdir, artıq sahə biçinə hazırdır. Biz gələcəkdə bu sahədə layihəni davam etdirmək istəyirik. Eyni zamanda Əkinçilik Elmi Tədqiqat İnstitutu ilə birgə dənli və paxlalı bitkilərin idxalını da planlaşdırırıq.